Amerika Birləşmiş Ştatlarının cənub-şərqində Helen qasırğası qurbanlarının sayı artıb. Son məlumatlara görə təbii fəlakət 43 nəfərin həyatına son qoyub. 4 milyona yaxın ev və müəssisənin elektrik təchizatı kəsilib. Evlər və yollar su altında qalıb. Son sutkada qasırğa zəifləsə də, güclü külək, leysan və tornado təhlükəsi ilə bağlı xəbərdarlıq olunub. Helen ABŞ-də müşahidələr tarixində ən güclü qasırğalar siyahısında 14-cü yerdədir.